Herkese yeni videoma hoş geldiniz. Bu defa videomuzu Xəzərinin içindən atırıq. Red Bull'un event karı. Vot, belə bir şey. Maşının incələməsini istəsəz aşağıda yazın. Bu maşın maraqlı maşındır. İçində DJ aparaturası, nəyim, PlayStation zadı. Maraqlı video çıxartma olan istəsəz, kim istəyirsə yazsın aşağıda. Və Red Bull'un standındayım burada. Nə oldu bax? BMW brat, BMW. Yeni saç düzümün konkret niva sürənləri oxuyam. BMW nə vaxt düzəlir ki, normal saç? 10-15 günə. 10-15 günə inşallah görüşərik. Nizamı görürsüz. Fərid, Fərdəşünas. Əfi. Əfi. Formulada BMW olmasa da bizim ürəyimiz BMW ilə döyülür. Onu gördüyünüz kimi üstündədir. Birazdan keçəcəyik paddocka, paddock turu eləyəcəyik. Formula 1'in garajında kim ne edir, ne ayırır. Görüm Ricardo ile Verstappen ile nesel tema eləyebilsem, vaxtı bomba olar. Yani onlarla keçen bir ortak video çekmişti, çekilişli olmuştu. Yani biz yani Ricardo ile Verstappen'e Sray diyen oğlanı, o temanı yada salacağım. Bilmeyenler için bura kadr girecek. Sray. Sray. Paddock budur. Area is pit lane. Aha. Machinist starting here. Maşini bir gedirəbi. Paddock sayır. İdmanlar gəlir burada. Aha, idmanlar gəlir burada. Orada da pinlər. Yeyib içmək zat. Abi indi danı bu deyir. Buradan biri gedirlər bir vaxt yarım. Aha. Bura. Oturulma maşında hazırlaşıla elirlər. Burada da qarajlarda bu McLaren'dır, nə bilim nədir, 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 gedir belə. McLaren sponsoru da şeydir, Canton firmasıdır. Canton əslində. Bu şeydir. Bu nədir, nə? Burası işçilər üçün, məsəlçün, piyano. Aha, piyano işçilər. Pirellinin var, Pirellinin. Aha, səsim bilməm, yaxşı gələcək. Mikrofon işini əl eləmişəm, zakaz eləmişəm, yoldadır, yəni əndən deməyin. Pitləyinə girişdi bu. Aha, sən pitləyinə girə bilirsən də. Sən hara girə bilmirsən? Mən bir dənə VIP-a girəmirəm yuxarı. Aha. Bir də pitləyinə şey verirlər də prosto. Günlük saat verirlər bu saatda. Qaqaş tanış gəldi mənə. Hə, o qaqaş iyi vayna çək. Abi bura məsəlçün girirəm, bu götürsün. Gəldi Red Bull'un qarajında yaqalı hazırda. Gördüyünüz kimi iş gedir. Tormuzlar zat yəni. Partladır. Bayağı işə salmışdılar məhəri ki, çox babat da səsi var idi, sadəcə onu çəkib sizə göstərə bilmədim. Belə bir şey, buradayıq. Trasımız buradadır. Hal-hazırda son hazırlıqlar, zadlar falan, bu söhbətlər gedir. Qarajlar görürsünüz kimi yan-bayan düzülüb. Burada da Red Bull'un. Verstappen. Sray. Yoxsa, yox, bu kimdir? Pierre Gasly. Haa, heç da. Amma Verstappen ürəkdir. Bir tak belə. Maraqlıdır. Görəyin, başqa nə görəcəyik? Forma bir balididir. Onun da üstündə işlər gedir. Yəni, diyanmırlar. Qızğın iş gedir. Bax, bax, bax. Bizim marşalımız Jason Statham buradadır. Bəli. Sağ olun, mərhəbinizdə. Nə var, nə yox? İşlər. Bəli. Özür dilerim. Ya, ya, buna bak, buna bak, Efe. All access. Telefonla evde tek. Hiç, hiç. Hiç, hiç. Tempdəsən, yox, yox. İndi gəlmişik Toro Rosso komandasının qarajına.
Efe de çekir orada. Görev bunlar neyin iller burada? Yani standart işler gelir burada. Bagaj düşür, oturur orada, nese edir. Yani böyle, şimdi daha yakından göstereceğim. Bu balidin arka hissesidir, gördüğünüz gibi. Karbondur da, yani burada başka söhbət yoktur da. Ön hissesi, arka hissesi. Tamamıyla karbonlandı. Standart olarak F1 balidlerinin istəyirəm məlumat verim mühərriki ilə bağlı. 1.6 litr həcmində olur standartda və at gücü hardasa 900-dən yuxarı olur. Belə bir məlumat verə bilərəm sizə. Yəni iş gedir. Belə. Deməli belə. Paddockdan çıxdıq. Bilmirəm nə dərəcədə sizə göstərə bildiyim, göstərə bilmədim. Yəni bu, əldə olan imkanlarından bu qədər. Mən göstərəcəm. Amma indi mən çıxıram artıq burdan, amma əflatun burdadır. Niyə? Çünki onun varıdır. Basici var onun. Ona görə vlogun bundan sonrasını artıq əflatun çəkəcək, həm mənə göstərəcək, həm də sizə. Yəni belə, əf partdadır. İzləmədə qalın, burası. Tempdəsən. Vlogun davamı bizdədir. Burada İlkin qardaşımız var. İlkin Səlifov. Burada Əflatun qardaşımız var. İlkin Səlifov follow eləyin. Yaxşı çəkmirdiniz amma mən bura aparatlarımız adınızı qoyuruq. İndi götürəcəyik buradan. Gedirik çəkilişə. Deməli bura jurnalistlər üçündür, bura fotoqraflar üçündür. Bura məsələn fotoqraflar gəlir, hər an oturur. Məsələn çəkdiyiniz şəkli işləyə bilərsiniz burada. Oturub nə bilim yeməyinizi yeyə bilərsiniz. Burada da məsələn restoran yeməyə zəhmət Yeyib içmək, yine kebab verirlər, təndir çörəyə zat verirlər. Güzel bir sürü katlet var evde. Bundan da kasan zatlı yola verirlər. Deməli burada keçən dəfə içki götürmüşdüm Mercedes'in qaradığına. Gəldim solusa qoydum ki, hafizə də eva pararam bunu. İmzalı zat verirlər. Gəlin gəlim ki, yoxdur oğur. Bu gün mən götürməli idim ee. Götürmürlər. Nə bəsən qaynanda, M110. Qaplardır, məsəl üçün gələn jurnalistlər zatlar. Rahat gəlin. Bir şkaf. Biz nə qoyacaq? 2-5-1. Heç nə. Doğrudan hani 5 bura nəyə gəldi? Bunu qoyaq. Bilmiyorum, sən? Bəli, bəli, hal-hazırda yuka girən maşının komanda yoldaşı bura girdi. Burada indi traktor görsənir. Bu komanda bəlkə də ilin ən uğursuz hadisələrindən biri yaşayır. Yeni xəbərlərlə birazdan qarşınızda olacaq. Bəli, yarışımız yavaş-yavaş sonlanır. Maraqlı kadrlarımız var. İki dənə maşın girdi bura. Bir dənə o Luka girən komanda yoldaşı deyək, komanda yoldaşı. Bir dənə də Ferrari girdi. Yazıb təzə özü transfer olmuşdu Ferrari'ye. Bu da girənin bir hissəsidir. 100 min olsun bunu bir nəfərə hədiyə edək. Belə gözdür yani. Birinci yerdə Bottas, ikinci yerdə Hamilton, üçüncü yerdə isə ilkin başlayacaq sabah. Zarafda Vettel başlayacaq. Bunu da götürürük hissəsini. Gəldik
Bibe'ye. Ara gelirsen. Murat ara gelirsen. Ara gelirsen. Bak Cem'i de heykeldeyim gel. Orada işsen. Bakın bir tane kartına bakın. Herimiz bir yola giriyor da bu. Tavayı da görüşürüz. Ben gittim satma var. Evet. Ucuz satsan bak. Burada daha özüm süre aşağı beyle bak şimdi. Meal hazırdı, yarış tutardı. İndi getiriyor esas mesele. Yani mesela ilk ona gelip yarıştan sonra öz çektiği şekilleri işleyebilirsiniz. Düzeltebilirsiniz. Ya da ki ne bileyim Fredrik Kuzlu gelebilirsiniz. Şu görün ne oldu, hansı idman sardadı zaten. Hele. İçeride görüşürüz. Bura kanalın bir tane böyle yeridir, ofisidir. Buradan gelip istediğiniz kameranı mesela götürebilirsiniz. Ben götürmüştüm kanalın 5D Mark 4. Ben ondan çekirdim. Objektif de verirler, mesela aparat da verirler. Eğer öz aparatınız zayıfdırsa burada daha güclüsünü götürebilirsiniz. Mesela ödenişsiz götürdüm, çektim, tezden geri kaytardım. İşleyebilirsiniz komputerini. Burada da yarışa bakabilirsiniz. Harada ne baş verir, kim birinci yerdi, kim ikinci yerdi. Bugünlük bu kadar. Sabah inşallah alınsa, yani Fəxri yine GoPro versiyonu devam ettirerek. Bugün yarış kurtardı. Sabah saat 1'de başka yarış başlayacak. Akşam 5'de de Formula 1 başlayacak. Sağ olun, özünüzü yaxşı baxın. Kanala abone olun. Bir de like eləmək yaddan çıkmasın. Like eləyin. Like eləməyin. Follow eləyin. Görüşürüz.